İyiden abi. Habib Bey ve yine de selam bütün dostlara, hürmetli, saygıdeğer Azerbaycanlılara ki bugün buradadılar ve bahemlikte bu danışığı qabağa aparacağıq. Habelə ben yine teşekkür ederim, xüsusilə bizim değerli Encümen Qələminin üzvlərindən ki, eğer burada vardılarsa, hürmetli Leyla Hanım'ın ben adını görürüm ve başka dostlara ya vardılarsa da siz de kömekli edin ki bu bahsler elə mükemmel halda her taraflı geçsin sual zad olanda. Mən elə hürmetli Habib Bey sizin o müşahidənizdən söhbətleri başlayayım ki buyurdunuz. Tənqidlər belə olub ki Türk dilində, Türkçəmizdə guya bu encümen üzvləri yazmırlar və yaxşı olardı ki, hamı Türkçə yazaydı və biri ki, məsələn, ömrünü qoyub Fars dilində yazıb deyil, nə cür indi Azərbaycan qələm encüməni qurur və s. və ilaxər. Çox maraqlı bir baxışdır. Əlbəttə, təbii ki, hamının səyi odur ki, öz Türkçəmizdə yazaq, Azəri Türkçəsində, Azərbaycan Türkçəsində və o cür də deyək ki, bizim içimizdə Türkçə yazan yoxdur. Biz hamımız yazmışıq. Mən özüm ki, deməli az fəal adamam. Elə iki dərci çıxarmışam. İndiyəcən Pərvəndəmdə vardı. Biri Azərbaycan Post adında, yəni böyük iştirakım olmuş. Biri Qurtuluş adında. Bunların da elə %70%-i Türkçəmizdə olmuş. Bizim deməli Əncümənin dəyərli sədri Sayın Döyütür Xusro Şahi ki, demək olar Azərbaycan ədəbiyyatında əgər ən qabaqda gedən şəxsiyyət olmasa, ən qabaqda gedən yazarlar və şəxsiyyətlərimizdən biridir. Türkiyədə bugün çalışır və 20-yə yaxın kitabı vardı. Şeirdən tutmuş, ədəbi nəqdidən tutmuş, romandan tutmuş, qısa nağıldan və hekayədən tutmuş. Çalışırlar, hərə bir tərəflə çalışır. Mən bilmirəm indi nə cür olubdur ki, bəzilər bu böyük fəaliyyətləri və nailiyyətləri görə bilmirlər və fikir edirlər ki, burada çalışanlar, məsələn, öz ana dilləriylə biganədirlər. Yəni tam təəssüflü bir davranışdır. Məsələnin amma ikinci bir tərəfi də var. O cür ki, buyurduz, bunlar deyirlər, niyə məsələn, bunlar yazmayıbla bu dostlar, farsça yazıbla və indi gəliblə Azərbaycan əncüməni qurubla. Elə qədir bizim bu əsli qonuya ki, deməli, milli şüur gəlişməsidir və milli şüurun mekanizmləridir. Bir sual, bir yanı qısa cümlədə əgər cavab verə bilsək bu dostlara, odur ki, təəssüflə, bu dostlarımızda milli şüur çox azdır. Ona cəhət də zərurəti var biz milli şüuru bugün tərif edək. Çün bu yalnız deməli təsəvvür də var bizlərin bir çoxunda ki, guya bizlər yetişmişik milli şüura və o birisilər hamısı bizdən dalıdadırlar. Ona cəhət mən bugün çalışacağım bu məsələni biraz elmi deməli açıdan açıqlayaq və görək ki, bu dostlar nə qədər səhvləri vardı milli şüura əslən baxışlarında. Saygılı Həbib bəy, o müşahidənizin qüvvətində bu İsrail məmləkəti ki, qurulurdu, orada əslən Hibru danışan yox idi. Əslən bir dil dəyərdi, rəsmi dil. Ora yığışanlar bilirsiniz ki, Avropanın müxtəlif ölkələrindən biri fransız danışırdı, biri almanca konuşurdu, biri ingiliscə konuşurdu. Bunlar yığışdılar, gəldilər ora və orada yalnız bir Krist bir yani rabai, bunların o ruhani alimlerinden biri öz evinin içinde başladı Hibrunu tədris eləməyə. O zamanın ədəbiyyatına baxanda baxırıq görürük ki, buna məsxərə edirdilər o birisilər. Deyirdilər, baba bu olan bir işləyə, tutan bir işləyə filan. Onlar hamısı öz yerində. Mən İsrailin də dövlət qurmasını istəmirəm, ölçü götürək bizim öz məsələmizə. Fakat bu dil məsələsinə istəyirəm qayıdam ki, bəli, yani aslan bu zərurəti yoxdur, siz hətmən o dildə yazmış olaydınız. O adamların üçün milli şüuru var idi, yığışmışdılar ora ki, milli dövlətlərini qursunlar və başara bildilər ki, o dövləti qursunlar, işimiz yenə də yox. O dövlətin əslən məşruiyyətiylə və bu cür bəhslərlə. Fəqət o dil məsələsinə istəyirəm gətirəm bunu çıxadam. Fərz eləyin ki, bizim çox böyük, dünya səviyyəli, dünya şöhrətli alimimiz, hörmətli Döktür Bərahəni indi 60'dan aşkın kitap yazmışdı. Düzdür, xub Fars dilində yazmış, İngilis dilində yazmış. Elə işin önəmi buradadır ki, elə bir adam gəlib bu işin qabağına düşmüş. Bugün Cənubi Azərbaycan adı altında bir bayraq götürmüşük və bu, deməli, məzlum və müstəmləkə millətin, müstəmləkə altında qalan millətinin adıyla
bu insanlar meydana çıkmışlar. Yani biri ki bu meseleni görebilmir, onun demeli milli şuur bakımından zaafı vardı ve o cerahcede durak yüzcünün kabağında, aynanın kabağında ve özüne bir dikkatli halde baka ve göre ki aya bu müşül Döktür Bərahəninindir ve başka dostlarındır ya bu azizimizin özünündür. Ki göre bilmir ki bir adam ki eləyə bilərdi sinninin ve ömrünün bu vaxtında otura evde Fars ictimaiyyətinə, İran ictimaiyyətinə deyə ki mən 50 ildir sənin ədəbiyyatına xidmət eləmişəm, buyurduğunuz kimi modern ədəbi nəqdi gətirmişəm, şer sahəsində deməli xəllaqiyyətlər yaratmışam, yaradıcı bilharda meydana düşmüşəm, roman yazmışam və onda siz görərdiniz ki, elə həmin farslar bu adamı necə tabağa qoymuşdular, necə ulduzlara, ərşə əlaya qaldırmışdılar, dünyada caizə qalmırdı ki, onun başına yağdırırdılar, ədəbi nəzərdən, insan haqları hər nəzərindən. Amma insan gəlibdi, Azərbaycan nan müdafiə edir, öz məzlum millətindən müdafiə edir və belə də töhmətə, narəva töhmətlərə, sözlərə, yaman yoğuza məruz qalmış, onlar adamı yandırmaz, vəli o zaman adamı yandırır bu zatlar ki, özümüzünkülərdən gəlir bu intiqatlar. Təhsin edici orasıdır ki, biz baxaq görə Döktür Bərahəni gəlib bu hərəkətə qatılmış. Bir, iki cəmbə ki, gərək biz təhsin gözü ilə baxaq, iki maqamına bu məsələnin, o insanlardılar ki, mütəşəkkil olmuşlar bu cəmiyyətdə və başara bilmişlər Döktür Bərahənini və Döktür Bərahəni kimiləri Fars ədəbiyyatının çəngindən alsınlar və gətirib Azərbaycanın qucağında əyləşdirsinlər. Hər kim bunu görə bilmir, va əsəfa onun deməli bu milli şüurünə. Əvəz bu ki, gələ təmcid edə, təhsin edə belə bir nailiyyətdən oturub orada, məsələn, başlayıbdır nağıl deməyə ki, hə, bunlar farsi dilində yazıblar, indi məsələn, nə oldu birdən bir Azərbaycan, nə oldu? Bəli, o, əgər millətpərəst bir adam olmasaydı, oturardı orada, deyərdi, cənabı fars yazarları, aydınları, gəncləri, qadınları, kişiləri, gəlin mənə deyin, ustadı müəzzəm, tüm ləyaqəti var idi ki, deyilsin. O birisilər kimi gedərdi, özünü bazını şəst elərdi, oturardı fəqət bu, deməli, yağış kimi bu tərifləri, təmcidləri yağdırardılar bunun başına. Böyük ustad, müəzzəm ustad, böyük alim, böyük danışmənd. Bunların hamısına dal çöndərmiş, üz çöndərmiş və öz, deməli, istemar vurmuş, xalqının qucağına dönmüş və bu böyük hərəkətin, bayrağın və pərçəmini öz çiyninə alıb və daşımış. Alqışlar olsun o cür adamlara və o cür şəxslərə və yazıqlar olsun ki, bizim insanların içində elə adamlarımız var ki, özlərini ziyalı tanıyırlar və hələ bu işin o əhəmiyyətini görə bilmirlər. Deməli, bu gətirir bizi çıxadır milli şüurün var olmamasına bizim bu hissə insanların arasında. Və ona cəhətdə elə orijinal bizim bu söhbətin, danışığın ünvanı milli şüurun gəlişməsində qavramların yeri idi. Mən gətirib bəhsi elə oradan qoşacağam ora və oradan başlayacağam və elə gedə-gedə də qələm əncüməninlən də və başqa şəraitlərdən də konkret misallar verəcəyəm ki, bu iki söhbət bir-birinə qovuşsun və söhbətimizin axırında dostların nəzərlərini, tənqidlərini, müşahidələrini eşidək və o cürlüklə bəhslərin qalanını idamə verək. Əziz dostlar, dil qabaqcada danışmışıq, başqa dostlarımız da danışmış, çox əsası birinci yeri vardı insanların dünyaya necə baxışlarında. Yəni, biz dünyamızı, maddi və mənəvi dünyamızı dil vasitəsilə qururuq, konstrukt edirik və eləyə bilirik ki, ondan deməli make sense eləyək. Ondan yəni, baş çıxada bilək kəslən, hansı dünyada yaşayırıq, nə cür dünyada yaşayırıq, nə cür durumda yaşayırıq, xəlqimiz kimdir, millətimiz kimdir, dilimizin adı nədir, özümüzün adımız nədir, hüviyyətimiz nədir və s. Ona cəhət bu çox mühüm bir məsələdir. Və bu dil özü də təbii ki, bir xiyali bir varlıq deyil. Dil də
müxtəlif ünsürlərdən təşkil tapmış ki, ən mühümü bizim bu söhbətə məlbut olanı qavramlardır. Terminlər, istirahlar, sözcüklər. Bunların rolu nədir? Hər yeni qavram ki, bir dilə girir, bu özü ilə yeni fəzalar açır. Ki, o insan ki, bu qavrama indi malik və sahib olmuş, yiyə durmuş, dünyaya başqa cürə baxa bilir və başqa cürə baxa bilmə fürsəti tapa bilir. Burada mən icazə verim, bir parantez açım və bunu ayırım o adamlardan ki, bunların işləri, təxəssüsləri, bəlkə bu ola ki, məsələn, dilinlə gedələ o qədimi, əski səviyyəsini araşdırala və məsələn, bəzi köhnə lüğətlər, zatlar tapala gətirələ, dilə daxil eləyələ. Bunun deməyə mühümüdür. Çün o yanlışlıq da vardı bizim bu bugünkü ədəbiyyatda ki, bəzi şəxslər ki, məsələn, bugün Dədə Qurqud kitabı ilə ya hörmətli, rəhmətli Kaşqərinin deməli, divanı lüğatət türkü ilə işlirlər, oradan bəlkə bir məsələn, yeni lüğət gedirlər, çıxadırlar, fərz eləyin, biz deyirik, millət deyirlər, yox, ulus desək yaxşıdır, misal üçün. O, özü dəyərli bir işdir. Vəli o, düşüncə yaradan bir işdir. Yəni, bu səhvə girməyək ki, o adamlar ki, bu işi görürlər, bunlar düşüncə yaradırlar və düşüncə yaratmağa qadirdirlər. Xeyr, o cür deyil. Çünki siz məsələni dilə aparırsınız daha biraz qədim zamanlara. O qədim zamanlarda 21-ci əsrin düşüncəsi yaradıla bilməzdi. Əgər dil biz istəyək mütərəqqi bir deməli biçimdə və səviyyədə və prosesdə qabağa geçsin, gərək modern və 21-ci əsrə layiq terminlər dilin içinə daxil olsun. Örnək olaraq rasizm sözü. Biz bunu gətirib indi bugün Azərbaycanın müqavimət ədəbiyyatına daxil etmişik. Rasizm sözü Azərbaycan gənci ki, yiyələnir bu sözə, yəlih durur bu sözə, birdən baxır görür ki, söz buna və bunun mübarizəsində yeni bir mübarizə meydanı açdı. O zatları buna yaradır ki, o zamana qədər əslən zeyhnində bunun imkanı yoxudur ki, tapılsın bu baxışlar. Gətirir bu nəm ariya sözünə, nəm kəsrəvinin o azəri sözünə və nəm İranbazlığa, İran pərəsliyə, ariya pərəsliyə, həxaməniş pərəsliyə yeni bir açıdan baxır. O tərəfdən baxır, görür ki, bu gətdi bunu qovuşdurdu modern və mütərəqqi dünya ədəbiyyatına. Baxır, görür, elə Afrikalının da bu məsələsi olmuş. Qızıldərlinin də məsələn Şimali Amerikada bu məsələsi olmuş. Bugün diaspora cəmiyyətləri, mühacirlər cəmiyyətləri Avropada, Amerikada eyni məsələ ilə üz-üzədirlər və müştərək mübarizə aparırlar. Deməli, o zaman ki, biz deyirik, qavramlar mühümmüdür dilin içində, belə qavramlardan danışırıq. Milli şüur də bunların biridir, millət özü də bunların biridir. Siz, məsələn, Dədə Qurqud kitabına gedib millətin mənisini tapa bilməzsiniz. Çünki o zaman heç millət anlamı yoxudur. Siz millətin mənisini başa düşmək üçün gərək modern ədəbiyyata gələsiniz. Ən azı gərək 17-ci əsrdən çıxasınız və məsələn, həddəqəl Urupanın, Fəransənin 18-ci əsrinə girəsiniz. Fəransənin, məsələn, 1789 inqilabına biraz tanışlığınız ola, görəsiniz ki, millət oradan başlanır modern anlamında. Dədə Qurqudun axı burada bizə verə biləcək bir zadı yoxdur, sözü yoxdur və görüşü yoxdur və baxışı yoxdur, heç ona da bilməzdi. Niyə məsələləri yəni gərək qarışdıraq? Ona cəhət, yəni istəyirəm deyəm ki, o dostların işi çox dəyərlidir, vəli çox, deməli, ixtisasi və ekspert və təxəssüsi bir işdir. Onu gətirib bu cür bizə məsələn satmasınlar ki, Quya bunlar indi ləhcələrini də səyilirlə, məsələn, İstanbul türkçəsinin ləhcəsi ilə danışala və məsələn, o əcibə qəribə sözlər, zatlar gətirirlə, hərdən də çox müfiddir. Mən demirəm müfiddəyi. Və biz gedib modern düşüncəni o cür bir yerlərdən alacaq və axtarıb tapacaq. Xeyr, əsla bu cür deyir. Yəni, hər kəs öz yerini bilməlidir və moqeyyətlər qəşəh aydınlaşmalıdır ki, biz görək bu 21-ci əsrdə hansı müşküllər, hansı məsələlərlə albayaxayıq və nə cür bu iş istəyirik qabağa aparaq. Deməli, neçə terminlər ki, hamısı da modern termindirlər və qovuşurlar bir-birinə və onları
duruca, aydınca başa düşmədən imkansızdır ki, adam gələ və milli şüurun nə olduğunu tərif edə bilə. Mən çox qısaraq genə bunlardan ad aparım, əziz dostlar. Bunların biri qovm, qovmiyyət sözüdür, etnisiti. İmumi halda sosiyolojik bilimlər bu məsələnin üstündə çox işləyiblər. Baxmayaraq ki, fəlsəfər məsələn siyasi elmlərdə də vardır. Mintabının əsli zadı sosiyolojidir. Ki, konkret təriflər veribdir bu məsələdən. Gediblə təhqiqat aparmışla, indi deməli 150 ildir yazılla pozulla və onun gətirib Lapot Cowherini desək tərifin qomiyyət kültürəl amillər vasitəsilə tərif edilən bir hüviyyətdir, kimlikdir. Məsələn, bizim dilimiz, məsələn, məzhəb, məsələn, libas və geyim şivəsi, nə cür libas geyirik, nə cür danışırıq, nə tərzdə danışırıq, yaşam şivəsi. Bunların hamısını yığanda bir yerə o bir millətin qovmiyyətinə ya etnisitisinə dəlalət edir. Bunun yanında başqa bir termi də vardı. Irq, nəjad və ya reis. Bu biolojik ünsürlər və əlamətlər vasitəsilə tərif olunur. Elə qədimdən də belə olmuş, indi də belədir. Məsələn, insanların dəri rəngi, məsələn, baş tükünün rəngi, məsələn, bədənin deməli şəkli, şəmaili, əndazəsi deməli və ümumi halda bu cür biz adlar, gözün şəkli şəmaili. Belə bir şeylər də, buna da deyirlər ırk ya nəjad, o adamlar ki, yəni o qrup ki, müştərəkən bəzi bu xüsusiyyətləri paylaşır başqa qrup üzvləri ilə, məsələn, buna deyirlər bir nəjadi qrup. İndi, çün 1950-lərdən başlayaraq biolojik nəjad ya ırk ciddi halda elmi baxımından sual altına getdi, yəni kullən bioloji elminin tapdıqları əsasında alimlər bu nəticəyə yetişdilər ki, bütün dünyada bir ırq var, o da insan ırqıdır. Bu təfavütlər zatlar ki, biz görürük, dəri rəngində, bədənin deməli şəklində, şəmailində, sayzında və s. Bunlar hamısı deməli təbiətin, məsələn günün, İşığının və nurunun təsiri altında o təkamül və təkəmmül, beqoğlu şumallılar, prosesində əldə edilmiş. Yəni, bunun insanın jeninə zada rəbdi yoxdur. Çün o nailiyyətlər, elmi nailiyyətlər əldə edildi. Bu tərəfdən də başqa modern baxışlar meydana çıxdı. Məsələn, postmodernizm, məsələn, postkolonializm, poststrukturalizm. Bunlar da gətdilər. Əslən, göstərdilər ki, kullən bu hüviyyət kateqoriləri dilin öz içində yaradılır. Əslən, bunun nəm cəvhərə, jenə, nəm DNA-yə zada rəbdi yoxdur. Dildə gəlir deyir, filankəs məsələn Arya, filankəs Türk, filankəs Ərəb. Bu, yəni, söyləmsəl bir məsələdir, diskursiv bir məsələdir. Əslən, bu, jenetik bir məsələdir. O, özü də başqa bir bəhsidir ki, hələ ona girmirik. Fəqət istəyirəm deyəm ki, bu yeni müşahidələrin nəticəsində indi elm ocaqlarında artıq ırq və qom sözü müştərəkən işlədilir. Race, ethnicity, qomiyyət, nəjad, ırq, qomiyyət. Bu ikisi birləşmiş artıq. Yəni, həm kültürəl əlamətləri öz içinə alır, həm biolojik əlamətləri. İndi ola bilər, bəzisi bunların hazır olsun, bəzisi qayıb olsun. Vəli bunun məcmuuna deyir ki, məsələn, qomi və nəjadi bir qrup. Ki, həm bunun kültürəl, deməli, ünsürlərini şamil olur və həm də biolojik. İndi, rasizm odur ki, bu ünsürlərin biri ya bir neçəsinin vasitəsilə siz bir insana və ya bir millətə və ya bir qovma zülm və ithaf edəsiz. Yəni, sitəm eləyəsiz bir insana, məsələn, onun deməli dəri rəngi əsasında ya dili əsasında. Bugün niyə biz deyirik, orada Azərbaycan milləti rasizmə məruzdir? Çünki bunun dili kəsilmiş. Rasizm yəni onu ehtəva edir. Modern baxışda, o cür ki, bugün elm ocaqlarında rasizm tərif olunur. Rasizm gəlir deyir ki, o yerdə ki, sənin haqqın yoxdur, öz mədrəsində, öz dilində yazasan, pozasan, burada rasizm hakimdir. Yəni, dünya oraya yetişmiş. İndi təəssüflə bizimkilər hələ
o gülünc və o yaramaz və kəsərsiz şovunist sözündən yapışıblar, əl səhmirlər, işimiz yox. Burada mən yenə bir parantez açım və deyim ki, beynəlmiləl hüquqi qanunları əsasında da ki, BMT-nin qanununa dayanır, o millət istiqlaliyyətə çatmaq üçün məşruiyyəti vardır ki, rasizmə məruz qalsın. Bir, iki, istemara məruz qalsın. Bunu da o cəhətdən deyirəm ki, bizim istiqlalçı dostlar, mən baxıram, görürəm ki, çətinlik çəkirlər bu rasizm sözünü işlətməkdə. Başa düşsünlər ki, elə rasizm çox böyük bir yük daşıyır. Yəni, dünya da bunu qəbul eləyib. Əgər sən rasizmə məruz qalıbsan, eləyə bilərsən ki, istiqlaliyyəti əldə edəsən. Yəni, sənə o məşruiyyəti verir ki, canını qurtarasan bu qan tökən və qan içən rasizm sisteminin əlindən. O biridir, ikincisi də istemardır. Yenə də onu da biz açıqlamışıq. Oradan ki, mənim yadıma gəlir. İlk olaraq kitab da yazmışıq bu həqdə ingilis dilində ki, bu millət daxili istemara məruzdur. Onu da yenə də sualzat da olsa açıqlayacaq. Fəqat istəyirəm bunu deyəm ki, heç kimə əmr müştəbəh olmasın. Ki, məsələn, o şovun ismidən zatdan yapışanda bətər quya radikaldır, inqilabidir, amma rasizm sözünü deyəndə, yo, bu nə, bizim dərdimizə dəyməz. Heç də o cür də. Və hər halda, o da rasizmin ciddi və elmi tərifidir. Yəni, bir insan ki, bərabər hüquqa çata bilmir öz toplumunda, bunun dəri rəngindən asılı olaraq, ya dilindən asılı olaraq, ya məzhəbindən asılı olaraq, ya kültüründən asılı olaraq. Ondan mən geçirəm indi millət məqüləsinə ki, bu günün əsli bəhsidir. Və məncə elə problemlərində bir çoxu buradan qaldırılır ki, bizim millətin əslən doğru düzgün bir tərifini əldə edə bilməmişik və adamlar var, şəxslər vardılar ki, bu məsələnin qabağında dururlar, daş atırlar və istəmirlər ki, biz doğru düzgün şəffaf tərifləri əldə edək. Əziz dostlar, millət deməli bir varlıqdır ki, o iki məqulənin ki danışdıq, qom və ırk, onların ikisinin ənasürünü, ünsürlərini bir yerə yığırıq və coğrafini buna izafə edirik. O zaman ki, siz coğrafini, toprağı gətirdiniz, qom, ırqa izafə elədiniz və o insanlar ki, o torpağın üstündə yaşayırlar, bu zehniyyətə yetişdirərlər ki, bunlar tarixi bir seri, deməli, bənzərliklərə və iştirakata sahibdirlər və bu tarixi torpağın üstündə yaşayırlar, o millət olma səviyyəsinə və dərəcəsinə yetişir. Bu millətin yəni ən təbii və ən sadə tərifidir. Təbii ki, başqa tərifləri də vardır. Müntəha, tərifləri də biz müqayisə edirik da bir-biri ilə. Tərifler, yəni, ilum-i ictimaidə hər zadın həməşə müxtəlif tərifləri var. Müntəha, mütləq halda demək olmaz ki, hansı tərif şeydir. Elə ən qəti, ən əzəli, əbədi, mütləq tərifdir. Artıq, yəni, ilum-i ictimaidə belə bir baxış yoxdur. Siz nisbi halda deyə bilərsiniz ki, bu baxış o birisilərdən güclüdür, kəsərlidir və təsirlidir. Millətin də ən təsirli tərifi odur ki, siz coğrafi ünsürünü gətirirsiniz, dəxalət verirsiniz qomiyyət və nəcad ünsüründə. Və o zaman ki, o oyaqlığa, agahlığa, consciousness-ə, şuura yetişdiniz ki, bu mənim torpağımdır və bu insanlar ki, biz bu torpağın üstündə yaşayırıq, bu torpağa deməli bağlıyıq, buranın vətəndaşıyıq, o milli şuur yaradılır. Yəni, national consciousness, milli şuur, milli agahlıq və milli oyaqlıq oradan yaradılır. Başqa deyişlə, qeyri-mümkündür ki, siz coğrafi və topraq anlamını bir xalqın əlindən alasınız, sonra durub ona deyəsiniz millət. Dünyada belə bir şey yoxdur. Çox az nümunələr var. Biri, məsələn, romalardır, qaraçılar, çünki onların müəyyən torpaqları yoxdur. Məsələn, ehtiram üçün ədəbiyyatda, rəsm ədəbiyyatda millət deyilir bunlara. Biri, deməli, yəhud diasporaları idi ki, pərakəndə halda bütün dünyada yaşayardılar, sonra o nəticəyə yetişdilər ki, əgər
bunların bir konkret milli vətənləri olmasa çürüyüb, əzilib, əridilib aradan gedəcəklər. Bildiyimiz kimi o hadisələrlə gəldilər orada İsraildə özlərinə bir milli vətən qurdular. İndi mən niyə bu məsələnin üstündə bu qədər təkid edirəm? Çün o adamlar ki, özlərini ziyalı sayırlar və fikr edirlər ki, Hərzadı dahi artıq hamıdan yaxşı bilirlər və bizim dostlara da zəng ediblər və ora burada da yazıblar, bətər bu qələm əncüməninə intiqad ediblər ki, siz niyə orada Azərbaycan sözü işlədibsiniz? Siz gərək deyəydiniz, İran türklərinin qələm əncüməni, siz Azərbaycan sözü deməklə bu məsələni siyasiləşdirmişsiniz, halbuki əgər türk sözünü orada işlətsəydiniz, bu məsələ ilə təbii halda həll olacaqdı. İstəyirəm burada deyəm ki, o dostların görüşü nə qədər bu zəmanədən dalıda qalmış bir görüşdür. Bu dostlar, yəni 17-ci əsrin eynəyi ilə hələ indi də dünyaya baxırlar. Fikir edir ki, bir xalqın əlindən konkret, təbii coğrafisini almaqla, bir millətə onun milli vətənini dammaqla gətirib onu millət səviyyəsinə yetişdirəcək. Xeyr, yetişdirə bilməzsiniz. Siz yalnız gətirirsiniz bir 17-ci əsrə aid olan baxışın yanına bir millət sözünü yapışdırırsınız. Məsələn, İranda yaşayan türk milləti. Əlbəttə, bunu demək olar. Müntəha o türk milləti ki, o cür bunlar deyirlər. Mən onu indi sonra gələcəyəm. O çox kəsərsiz və zəif bir termindir. Terminləri biz bir-biri ilə müqayisə edəndə baxırıq, görürük ki, bunların hansı qudrətlidir, hansı deyil. İran türk milləti çox zəif bir zatdır, çün elmi bir qaynaqlara dayanmır. Buna da deyərlər, məsələn, etnik nationalism, ya ethnicity based nationalism, yəni qomiyyət əsaslı bir millətçilikdir ki, dünyada da irticai bir baxış tanınır. İndi mən ona sonra gələcəyəm ki, niyə bu cürdür? Fəqat qəstim burada budur ki, açıqladaq bunların hansı moderndir, hansı güclüdür və hansı faydalıdır bizim bu Azərbaycan millətinə. Bunlar düşüblər ayağa, nəm o Osman köynəyliyiblə bu Azərbaycan sözünü ki, niyə məsələn burada deyilibdir ki, Cənubi Azərbaycan qələm əncüməni deyilibdir, ona cəhət ki, mütərəqqi bir sözdür, ona cəhət ki, elmi nəzərdən doğru düzgündür və ona nəzər o cəhətdən ki, Azərbaycan millətinin xeyrinədir. İndi mən cüzüyyatına sonra gələcəyəm. Bəs deməli, bu dostlar, əgər bu sözü başqa deyişlə desək, milli şüurə sahib deyirlər. Yəni, biri ki, milli coğrafinin, başqa sözlə, milli vətənin anlamını düşünmür, çox sadə desək, milli şüurə malik deyir. Məsələn, fikir elir, at belində durub imperatorluq quracaq. Aha, biz türküyük, dünyada da bir türk milləti var. Sizin sözləriniz qeyri-elmidir. Azərbaycan türkləri, İran türkləri də o böyük türk millətinin bir parçasıdır. Da bundan xiyali, bundan təxəyyüli bir söz siz dünyada tapa bilməzsiniz. Bütün dünya bu məsələyə yetişmiş ki, milləti sən gərək gətirəsən, konkret coğrafiya vəsl eləyəsən. Hətta qramer nəzərindən də bu yanlışdır. Axı, türk milləti deyə bir söz siz yaza bilməzsiniz ki, gətirin bir international, beynəlmilər bir dildə yazın türk milləti. Onu bir aslan bir öyrənci, bir dəbiristan deməli, mühəssili də oxusan, sizdən birinci sualı bu olar ki, kimdir bu türk milləti, hansı kimdən danışırsınız? 72 parça türk yaşayır dünyanın hər bir yerində də. Və çün Türkiyənin tərif, təşrih mekanizmlərinə əli çatırdı o zaman, güclü bir dövlətdir, o türk sözünə də dünya səviyyəsində o sahib çıxmış. Təbii olaraq, biz onu da tənqid eləmirik, elə işlər yəni bu sayaqda gedər. Hər kimin qudrəti var, o məlimsər hüviyyət kateqorilərini. Türk milləti gələndə də hamı otomatik var, o onu nəzərdə alır. Və sənlə məni ki, nəzərdə almır. Heç nəzərdə alsaydı da doğru düzgün olmazdı. Çün əslən, dilin deməli, quruluşu, saxtarı budur ki, siz gərək eləyə biləsiniz, ayırd edəsiniz özünlə o birisini. Türkiyəli oraya yetişmiş gəlir, mənə deyir Azəri Türki, özünə də deyir Türk. Qramer baxımından üçün axı məni verməz dildə ilə Durahamiya deyə Türk. Gərəksən eləyə biləsən Uyğur Türki ilə özü ayırd edəsən bir-birindən. Dil əslən bu cür işləyir.
bu təbəqəbətli eləmək, ayırmaq, klasifay eləmək əslən bütün dillərin zatındadır. Siz onu dildən alsanız, əslən dil özü tətil olar. Məsələn, bir o cür bir buq əhdinə, daş əhdinə aid olan bir düşüncə ilə düşüblə meydana ki, elə bir türk milləti vardı. Xeyr, dünya bu nəticəyə yetişmiş ki, sən əgər sən İranda öz həqqə yetişəsən, gərək konkret bir coğrafini gətirib, konkret bir qomiyyətə vəsl eləyəsən, qovuşdurasan bir-birinə və onu ona bir milli şüura yetişəsən və deyəsən ki, bu bir millətdir, indi artıq milli dövlətini qurmaq mərhələsinə yetişib və istir. O cürdür ki, bizim dilimiz qorunacaq. O cürdür ki, bütün dünya o nəticəyə yetişmiş. 21-ci əsrdə durub, nəm Bismillah deməyənə, nəm Allaha yarvalmaqla, nəm bir 17-ci əsrin təsəvvürü ilə ki, at belində gətirib hökumət quracaqam, neyinəyəcəyəm, gətirib sənlə mənə dil verməyəcəklər. Böyük pişəvəri Cənubi Azərbaycanda birinci insanıdır ki, bunu dərindən düşündü və rəhmətlik Məhəmməd Əmin Rəsulzadə Şümalı Azərbaycanda çox dərindən bu məsələni o zaman düşündü. Gəldi, dedi, Azərbaycan milləti. Pişəvəli gəldi, dedi, Azərbaycan milləti, Azərbaycan xalqı bizlərə orada. Vəli üçün milli şüur yoxudur. Baxdı, gördü ki, bir böyük bir duvar var bunun qabağında. Bu cəmaətin zehninə yer edə bilmir ki, sən özün millətsən. Sən eləyə bilərsən, dövləti qurasan. Sən məcbur dəyəsən, gözü ütikəsən, Tehrana, Tehran gələ, sənə dikdə eləyə ki, nə, hansı dildə oxuyacaqsan, yazacaqsan. Vəli üçün pişəvəri modern bir insanıdır və modern dünyada yaşayırdı. Bilirdi ki, o nailiyyəti o zaman əldə edəcək ki, gətirə dövlətini orada Təbrizdə qura. Aynən, dura bir nağıl əsası ilə yox, çün İran, nəm, çün Türk Xorasanda da yaşayır, İsfahanda da yaşayır, Kaşanda da yaşayır, ayıbdır mən duram deyəm Azərbaycan milləti. Onlar birdən axı narahat olarlar. Bizimkilər belə deyirlər da, dar baxışlıyıq biz üçün demişik Azərbaycan, gərək deyəydik İranın bütün türkləri. Əzizim, dar baxışlı sənsən ki, modernizmə hələ gəlib qatıla bilməyibsən. O bilirdi ki, Azərbaycanın milli dövlətini gətirib orada qursa, həmin milli dövlət sabah bu gücü olacaq ki, yapışa mərkəzi dövlətin qırt dəyindən, boğazından və deyək ki, gəti Qəşqayə türkünün həqqini ver. Gəti İsfahanda, Xorasanda yaşayan türkün də həqqini ver. Yəni, bütün dünyanın gedişatı göstərir ki, siz fəqət, yalnız və yalnız bu cür eləyə bilərsiniz. Modern əsrdə modern həqlərcə sahib olasınız. Hər nəsə, bu deməli bizim və mən düzdür istiqlalçılardan danışıram, təkid edirəm, çünki tənqidlərin çoxu o tərəfdən gəlmiş. Mən özüm siyasətçi bir adam deyirəm. Mən yəni haqq təyini sərnəvişdə qaliyyətim var və elə bu məsələ istiqlalçı, federalçı tanımaz. Modern hərəkətin yolu budur. Modern dövlət qurmadır. Məsələn, federalçı dostlarımız elə fikir eləməsinlər ki, biri durub deyəndə modern dövlət qururuq, ay, bu gedəcək, yetişəcək, nəm istiqlalçılığa da İran məsələsi zat aradan götürür. Xeyr, o cür deyil. Orada bəhslər ki, gedirdi qələm əncümənində, bu əncümənin adını olsun. İtfaqən, bizim federalçı dostların biri bu təklifi qoydu meydana ki, İran türklərinin qələm əncüməni olsun. Mən şuxluq üçün ona dedim, dedim, ay, qardaş, biz mən özüm siyasətçi bir adam deyirəm, sən ki siyasətçisən, istisiz federalizm qurasız, bu federalizmin mərkəziyyətini aparıb Xorasanın bir cəndində quracaqsız, həmən şəhərinki nümayəndəsi deyilə deyir da, durun köçün gəlin bura, Urmi gölünü gəlin qurudaq. Aya gətirib İsvahanın Nəmin şəhərində quracaqsan, ya gətirib Təbrizdə quracaqsan. Təbii ki, Təbrizdə quracaqsan. Müntəha, onu zehnilərdə yerində oturmaq üçün sən gərək cürətin ola deyəsən Azərbaycan, Cənubi Azərbaycanın milləti, ya Azərbaycan milləti, o zaman ki hələ bu cürətimiz yoxdur, bu sözü dilə gətirək, qardaş milli şüurə yetişməmişik. Və təbii ki, çox bu cür bəhslər oldu, başqa tərəfdən isə
modernlikten ve muasirlikten söz geçti. PEN International'ın, yani Beynəlxalq Qələm Əncüməninin özünün de qayda qanunu var. Aziz dostlar, bu məsələnin üstündə mən orada İsveçdə də bir konferans var idi, seminar var idi, orada da qısaraq danışdım. Avropada nazizmidən, faşizmidən sonra və Hitlerdən sonra milli hüviyyət qavramları və o istilahlar ki, milli hüviyyəti tərif edirdi, bunlar da bir seri təğyirata məruz qaldılar. O təğyiratın əsası budur ki, başardıqca, milli hüviyyətə gəldikcə, siz əhəmiyyəti, önəmi verəsiniz torpağa və önəmi ırqdan, qomiyyətdən alasınız. Deməli, dünya qələm əncüməni belə bir mütərəqqi, modern prinsiplər əsasında qurulmuş. Bunlar, oradan ki imkanı var, önəmi gətirirlər, verirlər torpağa. Məsələn, durur deyir Türkiyə qələm əncüməni, durur deyir Kanada qələm əncüməni. Kanadanın içində ki, məsələn, Kubek vardı ki, istiqlalına savaşır və çalışır, gətirib o da özünə əncüməni açıb, da gətirib əncüməni qələm bu ad altında açmayıb ki, Kubekin fransız millətinin qələm əncüməni. Gətirib deyib, Kubek qələm əncüməni. Bu mütərəqqi görünür və elə elmi ədəbiyyatda da o cürdür. Çünki torpağa dayanır. Yəni, milli hüviyyəti gətirir, torpağa vəsl eləyir. Gətirib qana vəsl eləmir. O şey ki, siz qanazada apardınız, yapışdırdınız. Modern çağdaş dünyada bu irticai bir zat görünür. İndi düzdür bizim dostlar, məsələn, hamımız neçə illərdir xaricdəyək, qoltuğumuza pərvəndə vırırıq, nəm UN-in bu ofisinə qaç, nəm ged o MP-ni gör, bu məclis nəmayəndəsini gör ki, Azərbaycanın həqqindən müdafiə eləyirik. Biz ora gedəndə gərək bu cür şeylər nəzərimizdə ola. Orada mən durub gedib desəm nəm, Türk millətinə istirəm, filan eləyəm, behman eləyəm, şayad adamın yüzünə gülələr, filan deyələ, yaxşı sağ olun. Fəl adamın daldasında bəzi sözlər deyərlər. Deyərlər ki, xub, sənin, məsələn, millətdən anlayışın o qədər də mütərəqqi dəyir. Rəhmətli Pişəvəri bu zehniyyətə yetişmişdi. Ona cəhət istirdi ki, millət şüurünü, milli şüuri Azərbaycan kütləsinin arasında yerinə əyləşdirsin. Gecə günüz yazıq yazırdı o Azərbaycan qəzetində. Azərbaycan xəlqi, Azərbaycan milləti, Azərbaycan dili, hətta oradan getmişdi Pişəvəri. Bəzilər fikirlirli indi, quya Pişəvəri bunlar da bilmirmiş, o gərək türkçülüyə təkid eləyəmiş, deyəmiş ki, türk dili, iştibahən gəlib deyib Azərbaycan dili. Xeyr, elə siz Azərbaycan dili də deyə bilərsiniz, o siyasi bir hərəkət idi Pişəvəri vasitəsilə ki, milli şüuri gətirsin burada təqviyyət eləsin. Milli şüur bir prosesdir, adam gecə yatıb sübdürüb milli şüura yetişməz ki, xüsusilə bir kütlə ki, istemar fərhəngi istemar altında yaşayır. Siz gərək o qədər bu qavramları tikrar eləyəsiniz, deyəsiniz, ta gedəcərə onun zehninə. O yoludur ki, Pişəvəri seçmişdi. Aya bu anlamda ki, məsələn, Pişəvəri türk dili ilə, məsələn, düşmənimiş. Xeyr, konteksti siz gərək eləyə biləsiniz, nəzərdə alasınız. İndi biri durub bir elmi məqalə yaza, məsələn, bir elmi dərcidə, bu Azərbaycanın dili nədir? Təbii ki, onda gətirəllə deyərlə, bəli, türk dillərindən biridir, ən qədimisidir, ən əskisidir, tarixi budur, nəm, deməli, dəyişiklik tarixi budur, bu ədəbiyyata malikdir, bu kitablar yazılmış, dünya ədəbiyyatına bu qədər təsir qoymuş və s. və ilaxər. Onun bu məsələyə rəbdi yoxdur ki, o böyük kişinin o qədər siyasi bəsirəti var idi ki, istirdi, gətirsin Azərbaycan toplumunda bu məsələni yerində otursun ki, sən millətsən və onun da mekanizmləri budur. Millət gərək öz millət olduğunu başa düşə. Burada bu Amerikadakı o keçmiş intixabatlarında bunların Barack Obama bir qara dərili Afrika mənşəli insan gəldi, özünü kandida etdi, əziz dostlar. Bu Afrikalı, Amerikalı insanların içində, hətta siyasilərinin içində
adamlar vardılar ki, hələ inanmırdılar bir qara dərli insan eləyə bilər o məqama yetişsin. Baxmayaraq ki, bunlar özləri də elə Amerikanın kongresində idilər. Bunlar gəldilər Barack Obama'nın, Obama'nın rəqibini, yəni Hillary Clinton'ı support elədilər, dəstək verdilər. Çün içəridən istemara çəkilib bunun zehni, əslən bir qara insanı o məqamda görə bilmirdi ki, bir gün gələ Amerikada bu prezident ola. Deyirdilər, bu hamısı şuardır filandır, uşaq baş allatmadır, biz demokratlar müvəffəq olmaq üçün gərək elə hamımız toplanaq, cəm olaq Hillary'nin dalısıca. Sonra birdən-birə gördülər, yox, bu imkan da var idi, Obama da çıxdı, prezident oldu. İndi bizimkilərin də o adamlar ki, elmidən zatdan danışırlar və hələ inanmayıblar ki, Azərbaycan milləti bir millət ola bilər, belə bir baxışları var. İçəridən yəni inanmayıbdır. Yəni istemarı nəhadi eləyibdir, internalize eləyibdir öz içərisində, o milləti bu şuurda görmür ki, qalxa öz dövlətini qura. Qalxa öz ümuratını ala öz əlinə, durur nəm bir seri 17-ci əsrin terminolojisini işlətməklə, nəm hamımız türkü filanıq, behmanıq və istir ki, bu milli davranış, milli baxış qaralansın, aradan geçsin, təqviyyət olmasın və bəzi mekanizmləri də vardır ki, dururlar, hücum çəkirlər, icazə vermirlər, bu bəhslər gəlsin, bu cür mütərəqqi bir tribunlardan danışılsın, tartışılsın. Nəm yaman deməklə, nəm Facebookda oyanda bir anda cəmaatə, nəm dədön kürt dinən ön ermənidir filandır ki, bunların ağzını bağlasınlar, bu bəhslər danışılmasın və o 17-ci əsrin düşüncəsinin içində batıb qalsınlar. Müntəhə indi məsələ dəyişilmiş, indi Azərbaycan xalqı qalxmış əyağa və orada məsələn örnək olaraq Urmu gölü ki bugün qurumaqdadır, o bir maddi varlıqdır. Azərbaycanın maddi varlığıdır. O hadisəni məsələn Ayaq Xorasan Türkiyə elə bir mekanizmlə meydana qalxa bilər. Xeyr, niyə? Çünax onun yoxudur. Çün Azərbaycan torpağı və varlığı burada onun üstündə yaşayan Azərbaycan türkünün varlığı ilə qoşmuş bir-birinə. Xorasan türkünün varlığı ilə Xorasan torpağı bir-birinə qoşulmamış. O məcburdur, nəhayət elə milli şura etsə, dura deyə məsələn İran. Bizim kəncimiz bugün o sözü demir. Və bu insanlar da ki, gəlillə deyirlər İranın türk milləti, yazıqlar olsun ki, o İran sözünü də orada qorxa-qorxa bəzisi deyir, bəzisi də bütün gizlədir, türk milləti. Dediyim kimi, qardaş, türk milləti deyə bir şey yoxdur. Türk millətinin gərək coğrafisi məlum ola. Açıqca deyin də, deyin İranın türk milləti. Görün Azərbaycan ictimaiyyəti necə qəzavət edir? Niyə şəffaflıqdan qaçırsınız? Mən demirəm onu demək olmaz, onu da demək olar. İranın, məsələn, kürt milləti, bunu da demək olar. Vəli biz bunların müxtəlif varayantlarını müqayisə etdikdən sonra yalnız bunu əldə edə bildik ki, bunların hansısı doğru düzgündür və bizim üçün mənfəətlidir, hansı deyil. Siz gərək bəhsi gətirib o mərhəliyə çıxadasınız. Amma siz, deməli, Bismillahirrahmanirrahim, Bismillahın deyirsiniz, o birisilərini yaddan çıxadırsınız. O elmi baxış dəyir. O həm siyasi baxış deyir, çün bu iddiaz da var ki, siyasi dəyirsiniz. İttifaqın elə siyasi baxış odur. Və həm də ideolojik baxışdır. Çün vaqiyyətlərin üstünü örtməklə istəyirsiniz, öz ideolojisi qabağa aparasınız. İnsanların ağızlarını bağlamaqla istəyirsiniz, öz ideolojisi qabağa aparasınız. Buna deyirlər, ideolojik baxış. Doğru düzgün baxış odur ki, fərqli alternativlər meydanda olsun. Bugün Azərbaycanlı ki, çıxıb meydana istir öz milli müqəddəratını alsın öz əlinə, baxsın görsün ki, bu nəyi seçməlidir? Niyə icazə vermişsiniz bu bəhslər açılsın? Nədən qorxursunuz? Hər halda, indi əziz dostlar, mən elə bil söhbətlər biraz uzanır. Bir iki məqama da çox səri sürətlə toxunum və bəhsi açaq şeyə, sual-cavab mərhələsinə. Dediyim kimi, bunların başqa bir söz ki vardı, biz gərək onun üstündə işləyək və elə inşallah bu
Həbib bəy Azərbaycanın, Sayın Həbib bəyin elə bu otağında, bu otağımızda, bu azad tribunda o bəhsi də bir gün açarıq. İdeoloji məsələsidir. İdeolojinin tərifi nədir? O yəni adam görür, məqaləzat yazılır, çox naqis hallarda və bunu da bir təkmilli bir bəhs olsun, bütün nəzərləri zadı eşitək, görək bundan anlam nədir? İdeolojinin tərifi çoxdur. Müntəha, ən qabaqcıl tərifləri ki, bugün el bocaqlarında var, belə bir zatlardır. O zaman ki, siz bir şeyi müqəddəsləşdirirsiniz və o tərikliyə başqa alternativ düşüncələrin qabağını kəsirsiniz, öz baxışınızı ideolojiləşdirmişsiniz. Məsələn, bu türk sözünü bir mərhəliyə yetişdirirlər, şişirdirlər, nəm aşıdırıcı bir halda ta heç kim heç zat danışa bilməsin. Qardaş Azərbaycanlı çıxıb orada deyib, haray haray mən türkəm. Təbii ki deyibdir. Axı bunu danan yoxdur ki. Çünki onun etnik hüviyyətidir. Türk məsələsi etnik bir hüviyyətdir. Biz həm bir etnik qrupuq, həm bir milli qrupuq. Bu türk sözü də bizim etnik hüviyyətimizi deməli təmsil edir. İndi orada çün biz rasizmə məruz qalmışıq və çün Arya rasizmi, ırqçılığı, İran ırqçılığı türk sözünü həməşə təhqir etmiş, həməşə onu öz ırqçılığına məruz qoymuş. Çox təbiidir ki, bugün İran, Türkiyə, Azərbaycan gənci qalxır deyir, haray haray mən türkəm. Amma bu o anlamda deyir ki, siz başqa alternativ düşüncələri basıb əzəsiz o sözün, o bəhanənin altında. Xalqın milli vətən anlamını, milli şuurunu salasız ayağınızın altına, heç kim danışmasın, tüm məsələn elə bir türk var, bir türk milləti var, biz də oyuq. Bugün Türkiyənin özündə nə məsələlər qabağa gedir? Türkiyə özü bir ölkə idi ki, məsələn gətdi o etnik nəşinalizmi Atatürkdən sonra piyadə elədilər. Məsələn, türk bir etnik hüviyyəti olaraq qaldırıldı həmçinin, o şəraitlə bərabər qaldırıldı milli hüviyyətə. Dedilər, biz hamımız türkük. Türk yəni bir vətəndaş kimi. Böyük Atatürkün də baxışı belə idi. O yəni, məsələn, istirdi belə bir topluma yetişsin, Türkiyə toplumu ki, məsələn, bir kürt də desin, mən türkəm. Türk bu anlamda ki, Türkiyə vətəndaşıyam. Yəni, o istirdi onu ırqdan, zatdan uzaqlaşdırsın. Vəli qabaqda böyük bir mane var idi. Çünki bu cür zatlarda, bəzi vaxtlarda şans məsələsi, şans ünsürü də mühümmüdür. Çünki türk sözü bir müəyyən ırq və etnisitinin adı idi. Onu gətirib milli səviyyəyə çıxadanda problemlə üz-üzə gəldi Türkiyə rəsmiləri, Türkiyə dövləti. Durdular, məsələn, dedilər, kürdə durdular, dedilər, sən kürd deyəsən, sən dağ türksən. Erməniyə dedilər ki, du denən mən türkəm, yəni Türkiyə vətəndaşı gördülər, işləmir. İndi 21-ci əsrdə onun aydını gəlib bu yerə yetişmiş ki, yox, gəlin görək, dünya bunu nəcür həll eləmiş. Baxdıqda görür ki, dünya gəlir, deyir ki, türkiyəli. Bir türkiyəli anlam var ki, modern anlamdır, torpağa dayanır. Türkiyə vətəndaşı olur, türkiyəli. O bir milli hüviyyətdir. Zorla sən ona gətirib öz etnik hüviyyətini təhmil eləyəndə qavramların yerini itirirsən burada. Həmən məsələ ki, bizim bu dostlar bizim Azərbaycan söyləminə gətirirlər. Qavramların yerini bilməli. O çıxır deyir ki, dudənən türkiyəliyəm. Orada məsələn bir Türkiyə vətəndaşı kürd çox rahat mənimsəyə bilər o hüviyyəti. Durub deyə bilər ki, mən türkiyəliyəm və vaqeiyyət də odur, gərçək odur. Türkiyəlidir da, mən türkiyəli deyərəm ki, məsələn. Mən indi burada Kanadalıyam və soruşlarla da deyələm Azərbaycanlıyam. Çünki bu modern bir baxışdır, bu hüviyyət, milli hüviyyət, vətəndaşlıq məsələsidir. İndi onların da arasında böyük bir bəhslər gedir orada. Məsələn, Türkiyəli öz o mərhəliyə yetişib, bizim Azərbaycanlı bəyənmir onların baxışını. Yox, gərək elə deyəsiniz, bu hamı bir daha türk millətidir. Qardaş işləmir da, dünyada işləməmiş. Məsələn, Almanda işləməmiş, Kanadada işləməmiş. Mən deyirəm, Kanadalıyam. Məsələn, o ingilisli də ki, buranı özünə yiyə çıxmış, o da deyər, Kanadalıyam.
Əgər durub mənə zorla desə ki, denən mən etnisiti olaraq, etnik olaraq, qovmiyyət hüviyyəti əsasında du denən məsələn Anglo-Saksonam, deyərəm niyə? Ax, mən o deyirəm. Türkiyənin məsələsi odur. Başqa misal ki, bizə gətirirlər, bu Kürt məsələsidir. Aa, necə Kürtlər deyirlər Kürt milləti, bəs biz niyə deyə bilmərik Türk milləti? Xub, Kürt milləti, burada bir neçə məqam vardı. Əvvəla, o cür ki, milli şüür, söyləmsəl bir varlıq olaraq bizim aramızda çox zəifdir, Kürtlərin arasında daha çox zəifdir. Mütərəqqi modern 21-ci əsrin söyləmi Kürdün arasında inkişaf tapmamış ki, durur deyir, məsələn, Kürt milləti, o bir. İki, o heç zaman gətirib Kürdistan adında bir milli vətən qurmamış ki, dura deyə Kürdistan milləti. Əgər qursa, görəcəksiniz ki, o da deyəcək. İndi məsələn, Əraq Kürdistanında, əgər bunlar bir zaman eləyə bilələ, orada bir Kürdistan adı altında bir milli varlığa əl tapa bilələ, dünyanın qanun qaydası budur ki, yavaş-yavaş görəcəksiniz ki, o da gedir o tərəfə ki, desin Kürdistan milləti. Çün o həman Kürdistanın içində türkəmən olacaq, nə ermənisi olacaq, ərəb olacaq başqası. Vətəndaşlıq məsələsidir bu. O, gərək özünü orada bicana hiss eləməyə. Ona cəhət bu, o, etnik nasionalizmidən gərək aşağı və milli hüviyyətə yetişə ki, mütərəqqidir. Ona yetişmək üçün məcbur olacaq ki, dura deyə Kürdistan milləti. İndi mən ondan əlavə, mən niyə işimi gücümü boşlayayım, gəlim məsələn, Kürt ziyalısını dalına düşüm ki, görüm, o necə bunu tapıb deyibdir. Mənə bütün dünya, dünyada qəhətlikdir. Gərək bunu biz o ölkələrə baxaq ki, ən mütərəqqi halda bu məsələni həll etmişlər. O ölkələr ki, orada söz azadlığı olmuş, universitetlər gecə gündüz çalışırlar, mühəqqiqlər, tədqiqatçılar işlirlər və gediblər deməli təhqiqat aparıblar və tartışmışlar bu məsələni. Mən niyə onu boşlayayım, gəlim indi, məsələn, Kürt məsələsini özümə ölçü tutum. Çünki o belə deyir, mən də belə deyəcəyəm. O da mənim tayımdır, mənim günümdədir. O yazıq məndən də hələ qara gündədir. Yəni, istəyirəm deyəm ki, ona da diqqət yetirilməlidir. Bir nəfər mənə zad eləmişdi ki, orada İsveçdə bizim bir qısa danışığımız olmuşdu. Aa, siz niyə şeyi Kanadadan elə hey misal gətirirsiniz? Axı, o bizim şəraitlə heç bəlkə tutmur. Dedim, axı, əzizim, Kanadadan deməyək, bəh, hardan deyək? Baxın, siyasətdə bir comparative politics vardı. Yəni, tətbiqi siyasət, siyasət elmində. O cür ki, camiəşünasədə də comparative sosioloji var. O cür ki, hətta ədəbiyyatda da ədəbiyyatı tətbiqi vardı. Bu bir elm sahəsidir. Siz müxtəlif toplumları, müxtəlif şəraitləri gətirib bir-biri ilə müqayisə eləyə bilərsiniz, ta bir nəticə alasınız. Heç kim deməyib ki, 100% bunlar üst-üstə düşəcək. Vəli o bir rəvişdir, bir metoddur ki, siz elmi bir metoddur, siz o tərəqlə öyrəşə bilirsiniz. Mən baxıram, görürəm, burada Kubek vardı. Elə o mübarizə, o şərait, o zat ki, bizim Azərbaycan keçirir, bunlar da təqribən müşabih bir vəziyyətdədirlər. Bir fərqi ki, vardı, bu ən azı 200 il qabaqdır. Söyləm baxımından, qoftiman və diskurs baxımından. Çün burada söz azadlığı vardı, bunların ziyalıları araşdırmışlar bu məsələni müxtəlif açılardan. Təbii ki, mən gəlib bundan öyrəşəcəyəm. İndi məsələn, bunlar kompakt olaraq yığışmışlar orada Kubek eyalətinə, mütləq bütün Kanadaya da səpələnmişlər. Mən burada Kanadada yaşayan dostlardan soruşuram, siz əslən bir köbekli, fransız, Fransəli Kanadalı ki, məsələn, Ontarioda yaşayır, BC-də yaşayır, Manitobada yaşayır, Albertada yaşayır. Görübsünüz ki, bunlar durala deyələ nə, bütün Kanadanın fransızları. Həməşə deyərlər Kubek milləti. Kubek hər nə desə, o olacaq. Kubek də bir coğrafidir, milli vətəndir. Çün o şüurə yetişibdir ki, o Kubek bir mühərrikə motoru kimi, bir ürək və qəlb kimi əgər qudurətə yetişsə, Kanada dövlətinin boğazından yapışıb, mənim də həqqimi burada Ontariyada bir fransız adamı olaraq, bir kobəkva olaraq alacaq. Yetişə bilməsəm, mən axı burada qutuldum öz-özümə. Həmən məsələdir ki, bizim Xorasan türkümüz, Yaz türkümüz, İsfahan türkümüz gərək o cür baxa bu məsələyə. Azərbaycanı gücləndirməliyik və bu əslən
nəm istiqlal federalçı məsələsi deyil. Federalçı da federalizmə yetişmək üçün gərək bir milli torpağın üstündə o federalizmi qura. Deyə bu mənim milli torpağımdır. Mən Azərbaycan federalçısı olaraq gətirirəm milli dövlətimi Təbrizdə qururam və bu building, bu bina ki vardı, bunun adı Azərbaycanın milli dövlətidir. Milli məclisimin də binası məsələn Təbrizdə filan xiyabandadır. Konkret biz danışmalıyıq, əzizim. Ah, sən bunu aparıb Xorasanın bir cəndində ki, qura bilməzsən, bu Təbrizdə qurulacaq. Bəs gərək sənin teoruyla əməlin qoğuşa bir-birinə. Niyə taş baş vırırıq biz? Və bu məsələlərin niyə yerini dəyişirik? Ay, bu türk olmaqla ziddi. Xeyr, türk olmağın mənfəəti nə budur? Pişəvəri gəldi, dedi, Azərbaycan dili. Gəldi, milli dövləti qurdu. Hansı dili tədris elədi? Kürt dilini. Vəli o başa düşürdü, yolunu bilirdi ki, milli dövlət olmasa ki, türkün dilini sən oxuyub öyrəşə bilməyəcəksən. O adamlar ki, indi deyirlənəm, bu günah bir sözdür, dar baxışlıdır, durub desək Cənubi Azərbaycan milləti. Onların məsələ o məsələ bənzir ki, elə bil gətirirsiniz, arabanı atın qabağında bağlayırsınız. Siz arabanı qoysanız atın qabağına, at yeriyə bilməz ki. Orada durub qalacaq. O atı gərək bağlayasan arabaya, dura arabanın qabağında, arabanı çəkə sürüyə apara. Azərbaycanın elə bir hökmü var. Azərbaycan bu hərəkətin motoru mühərrəkəsidir. Siz onu gərək gücləndirəsiniz, hamılıqan. Qəşqayı türki, Xurasan türki, Xuzistan türki, Tehran türki, Vəzən türki. O gərək güclənə, və biz bütün imanımızı, fədakarlığımızı qoyaq o yolda. Çünki bütün dünyanın təcrübəsi bu olmuş. Və milli şüur da yəni bu. Gərək adam bir miqdar fədakarlıq göstərə. Xodxahlıq yox. Bizlərə bəzilər deyirlər, siz Azərbaycan deyəndə bu biraz selfish olur. Özünüzü istəyirsiniz, xodxahsınız, darbaxışlısınız. Xeyr, rəzizim. Mən əgər bugün intixab eləmişəm, ya indi hər tarixi vasitə ilə Xorasanda yaşayıram, mən gərək bu sakrifaysı Azərbaycan ana vətənə eləyəm. Deyəm Azərbaycan deyən düzdür. Deyəm ürək oradadır, o qəlb. Əgər sağlam olursa, pomp eləyəcək, qanı vırıb yetirəcək Xorasan türkünə, İsfahan türkünə. O qəlb dayanandan sonra şaxələrlə, İsfahan türkü ilə, ora türkü, bura türkü, qutuldu getdi, həzm olub gedəcək. Dünyanın yəni təcrübəsi bu olmuş. Azərbaycan birinci deyə ki, bütün dünyada indi Fransa inqilabından bir yana ən azı elmi şəkildə təcrübə təhlil olunurlar da bu məsələlər. Atı gətirib, deməli, arabanı gətirib atın qabağında bağlamayaq. Və mən icazə verim bu söhbəti elə bir misalla qutarım ki, zatda İsveçdə də bir söhbətdə orada işarə elədim, Ərəstudan, əziz dostlar, o deməli qərnilər boyu olmuş bir sual ki, toyuq qabaq gəlmiş ya yumurta? Ərəstudan bu sualı soruşdular, böyük Yunan filosofi. Ərəstu dedi ki, toyuq qabaq gəlmiş, cavab budur, cavab toyuqdur. Dedilər, niyə toyuq? Dedi ki, çünki toyuq bir kamillikdir. Bir bütövlükdir. Yumurta bir cüzüdür. Cüz heç zaman gəlib kulludan qabağa geçə bilməz. Cüz gərək kulla tabi olsun. Cüz həməşə gərək kulla tabi ola. Türk sözü bizim etnik hüviyyətimizdir. Çox möhtərəmdir, çox önəmlidir, çox belə siyasi yükü daşıyır özü, çox dəyərli bir termindir və bir məqamdadır ki, canımızı gedək verək onun yolunda, deməli, rasist insanların qabağında ki, o sözü və o təriqlə də bizi təhqir etmişlər illər boyu, o öz yerində. Vəli qavramların yerini tanımalıyıq, Azərbaycan o bütövlükdir. Bu türk sözü gəlib Azərbaycan ki, bütövlükdür, ana vətəndir, onun içində öz mənisini tapmalıdır. O cür ki, rəhmətlik Məhəmməd Əmin Rəsulzadə demişkən, Azərbaycan fəqət etnik hüviyyəti ki dəyir, dili dəyir ki, musiqisi də var özünə görə. Azərbaycanın
Urmu gölü var bugünkü qurumaq halındadır, ölüm halındadır və görürük milyonlar insanlarımızı yerindən oynadı. Çünki bu maddi təməldir. Dostlarımız ki, bizlərə başqa tərəfdən intiqad edirlər marksisti bir baxışdan, mən onların da diqqətlərini istəyirəm cəlb eləyəm elə Marksin öz əsas fəlsəfəsinə və sosiolojisinə. Baxın, maddi təməl var və təməl üstü varlıqlar var. Aynən hüviyyət sözüdür, kateqorilərdir, dil özüdür, nəm, ideolojidir, filandır, behmandır. Marksizmi də nəhayət əhlildə heç zaman bu cür şeylər bir toplumu yerindən qaldıra bilməz. Amma maddi təməlin o gücü vardır ki, toplumu yerindən qaldırsın. Çünki o ölüm, qalım məsələsidir. Urmu gölü də bugün o cür bir məsələdir. O, Azərbaycan millətinin varlığına bağlıdır. Məsələn, İranın içində Türk milləti desəz, görəcəksiniz ki, birdən o Urmu gölü daha yavaş-yavaş önəmini əldən verir. Xorasanda siz ona müşabih tapa bilməzsiniz. İsfahan türki İsfahanda ona müşabih tapa bilməz. Amma mən Azərbaycanda tapa bilirəm. Niyə? Çünki min illər olaraq o mənim milli vətənim olmuş. O milli təməl ki, məsələn, Marksda material base deyərlər. Milli təməl gəlib qoşmuş mənim milli hüviyyətimə. O ikisini siz indi bir-birindən ayırt edə bilməzsiniz. Dialektik bir rabitədə o gəlir deməli dəstək verir mənim hüviyyət məsələmə, dil məsələmə, o cür ki Güney Azərbaycan Qələm Əncüməni də bir ittilaya verdi, dedi ki bizim antirasisti mübarizəmiz dil həqqimizdə dilimizin yolunda apardığımız mübarizə heç ayrı dəyər Urmu gölü haqqında bugün apardığımız mübarizədən bunlar hamısı bir-birinə qoğuşmuş. Siz bunu bizim əlimizdən ala bilməzsiniz. Siz deyə bilməzsiniz ki, Azərbaycanı yaddan çıxadın, nə belə biz hamımız, nə dünya türküyü, filanıq, behmanıq. Xeyr, hər şeyi öz yerində qoymalıyıq. Və arabanı atın qabağında bağlamayacaq. Hörmətli dostlar, mən çox yordum, çox-çox bağışlayın. Burada dayanacağım ta siz əzizlərdən eşidək və yenə bəhslərimizi idam eləyək. Çox-çox sağ olun, var olun. Feylən, hələlik. Hə, təşəkkür edirəm. Dostlar, səs nə cürdür? Səs gəlir, mənim səsim gəlir. Hə, indi səs gəlməlidir, hə dostlar. Hə, çox gözəl, üzr istəyirəm. Hə, orada bir, mən elə bildim, ikini mənə yazıbsınız, ona görə danışırdım. Təşəkkür edirəm, əziz Əsxərzadə bəy. Geniş bir dənə mövzudur, mühüm bir dənə, lazım bir dənə mövzudur. Hər halda bu elə bir məsələdir ki, bu terminlər haqda hərə başqa bir fikirdə olsa, əlbəttə bəhslərimiz, söhbətlərimiz nəticə verə bilməz. Nəticə verə bilmək üçün birinci bu terminlərin mənası, vahid mənası haqda azından fikir yaranmalıdır, vahid fikir yaranmalıdır və bu haqda az danışmışıq. Çox gözəl məqamlara işarə elədiniz. Təşəkkür edirəm sizdən. Dostlar əl qaldırıblar, dostlardan xahiş edəcəm birinci suallarını tərh eləsinlər. Ondan sonra cavablardan sonra bir musiqi eşidəcəyik. Sonra doktor Əsxərzadə bəydən xahiş edəcəyik ki, söhbətlərinə davam etsin. Bunu da bir qısa xəbər kimi deyim, dostlar istəsələr bu söhbətləri sonradan dinləsinlər, yəni bu gün və ya başqa günlər bizim web sitəmizə müraciə eləyə bilərlər, orada biz bu səsləri yayırıq, yəni YouTube vasitəsilə yayırıq, orada dinləyə bilərlər, əgər başqa cümə günləri otağımıza gələ bilməsələr. Hə, Urmudan bəy yazdı o web sitəni, dostlardan xahiş edirəm ki, ora müraciə eləsinlər. Təşəkkür edirəm, suallar bölümünə keçirik. Sıra indi Artan bəydədir. Artan bəy, mikrofon sizdədir, buyurun. Bəli, salamlar, xoş gördük, yorulmayasınız. Əsgərzadə bəy, sizdə çox xoş gördük, mən Rəsul Turuntuda. Valla, mənim bir sualım vardı, da baxın, Əsgərzadə bəy İranla Kanada'nın bir müqayisəyə girdiler. Yani tamamı, bakın Kanada'da çok bu bir tabii bir hakkıdır. Mən haralıyam demek.
Hatta Köbek'ten Eşik'te bile tırsan görsen, hatta Toronto'nun özünde yüzler medrese vardı Francisco. Yani bunlara çok normaldi. Herkes haralı olduğunu bildirir. Yani kimliğin bildirir. Ama bizim taraftaki bu kadar, mesela deyirler ki Güney Azerbaycanlı diye özümüzü. Bu çok yani orada bir büyük bir cürmüdü. Yani ben Güney Azerbaycanlıyım demek özü eydamla beraberdi. Yani sen bir dana tezzetele bir her ne adı koyulur. Bence İran'la hiçbir yeri mukayese etme olur. Hatta o adam yiyen Afrikalılar ki deyirler vardı Afrika'da, hiç onlarda da böyle bir mesele yoktu. Yani bir millete yana, başka bir millete böyle bir yanaşık yoktu. Ama İran farklı bir yerdi. İran'da bakın bugün medeni savaşçıdır. Ama benim sorum budur. Bu medeni savaşın sonu hara çatacak? Yani eğer hareket daha büyüse, ben bile düşünüyorum ki mütlak bu bir yani rejimin tarafından ya Fars devletinin tarafından, Cumhur İslam'ın tarafından çok bir ağır vaziyette tepki gösterecek. Sorun budur. Eğer hareket medeni hareket demektan, ayağı budur ki elə biz başa kadar beləcəyik malum bu idi. Yani eğer sabahların hareket böyle rejim çıktı silahla kabağına gördü dağıttı, onu hareket neyine meridi? Ayaklarda silah götürmeliydi ya yok? Bir sualım da vardı ki bu Azerbaycan meselesinde ki biz Azerbaycanlıyız ya Türk. Tabii ki yok, ben de onun tersini anlıyorum ki yumurtayla tavuk cereyanında mütlak Türk gelmiş, ondan sonra da Azerbaycanlı şey olmuş. Bence biz Türk kökü meselesinde hiç ama unutmayacak. Çünkü İran'da birinci bir mesele bu var ki, evvelen Azerbaycanlı diyelende bunlar bir no bir yani bir Fars'ın bir şakası tanırlar. Onu da Kesrevi'nin yerinde herkesten tapmışlar bu sohbetleri. Bence hiç zaman biz Türk kelimesinin Azerbaycanlıdan ayırmamız doğru değil. Yani her zaman bunlar paralel birbirinin yanında gitmelidir. Türkiye mi? Azerbaycan Türkiye. Oldu zaman ben dostlarımın eller yukarıdaydı. Bunu da artık vakti almıyorum. Sadece o hareketin sabahları bu rejimle yapar hakimiyetinin bu medeni hareketin böyle gidişatında sonunda hara çatacak ve onunla biz neyin emeliyiz? Bu Ha, sağ olun Artan Bey, sualınız için teşekkür ediyorum. Haş ediyorum dostlardan bir mikrofonu alsınlar suallarını imkan dahilinde bir dakika bir dakika yarımda xülasə eləsinlər. Fikirlərini ise sonra eşidəcəyik, vaxtımız olacaktı müxtəlif fikirləri eşitməyə. Bu hər halda mübahisəli bir bəhsidir, az olunubdu, ona göre de bu haqda danışmaq lazımdır və bütün bu fikirlərin hamısı lazımdır ta biz necə deyərlər məsələnin o başa düşə bilək. Yəni az danışmışıq və qıraq danışmışıq mövzudan. Ona görə də dostlardan xahiş edirəm birinci suallarını qısaca tərh eləsinlər, sonradan əl qaldırsınlar fikirlərini paylaşsınlar bizden. Maziyer Bey'di, Səid Bey'di, Urmudan Bey, ondan sonra Elyaşa Bey'den de xahiş edirəm ki arxaya mikrofonu alsınlar da mən gəlməyim. Ancaq bir dəqiqədə çalışın, xülasə eləyin lütfən. Mikrofon Əziz Maziyer Bey dedi. Maziyer Bey buyurun. Mən adımın bəylərdən ağay doktordan təşəkkür edib hamı dostlara salam ərz edirəm. Sonra mənim sualım bu diye ağay doktordan. Ağay doktor, biz bu əncümənin yaranmayla əvvələ mən xoşalam. Saniyən bu əncüməni biz Azərbaycanın elitinin üstün qatı görmürük. Mən şəxsən bu cür görürəm. Və xaricdə olduqlarına görə, dünya ədəbiyyatına siz tanış olduğunuza görə bu əncümən. Əncüməni la bu elitimizin üstün katı da yürüyen. Ona göre sizin necə xaricdə Azərbaycanın məsələsini mətrih elədiyiniz kimi mənim öz, burada bir dəqiqə vaxt üzr istəyirəm, şərhdə izah etdim, üzr istəyirəm. Bu daxildə də bu təsirin olacaq. Əvvələn sizin ana dilimizdə yazsınız, sizin yazdığınız bizim sürgündə akademiyamız
ya Ferhangistanlımız tanınacak. Yani sizin yazdığınız lügat Türkçe, nas ve lügatler bizim edebi dilimize dönecek. Bir. İkincisi, revanşinası bakımından, revanşinası umumu bakımından bu o kadar İran'da, Azerbaycan içinde təsir koyabilir ki, benim nözlerim bir tane bomba attım kim? Yani milli şuuru dizerler, sonra o içeride faaliyet edilen zamanlarımız görecek ki, bari siz bu tür faal eliti vardı, onlar da meseleni ciddi tutacak. Ona siz bir nefere bilmemdik, ne tür her şeyi hitap edilsin öyle, ben de özümü onun yerinde koyacağım. Ona göre sizden ben xahiş edeyim, o ki isteyir ki Türkçe yazasınız, ben Türkçe yazıya istemeyene katılıyam. Vali bilmemdir, ne dilinden deyirler, ne dilinden siz biraz əsabanı görünürüz, ben onu bilmiyorum. Ben her halde arzu edeyim ki siz buna cevap verirsiniz, ayya bu meseleye göre faaliyet çalışacaksınız Türkçe yazıda ya yok. Çünkü bir tane Ferhangistan boşluğu vardı. Biz sizden bir tane Ferhangistan'ı umuyoruz. Sizin yazdığı biz bir Ferhangistan kimi görüyoruz. Sağ olun. Allah razı Çok sağ olun, akşamınız xeyir olsun. Mən də sürətlə danışmalıyım. Hər kəsə bir dəqiqə verdilər. Mən Seyid olduğum için 2 dəqiqə vaxt alacağım. Mən söhbətlərdən çox-çox xoşum gəldi. 3-4 nöqtə ki, Ərzə bəy dedilər. Onu mən balaca işarə edeyim ki, təzə düşüncə, yeni düşüncə 17-ci əsrdən çıxmalıyıq. Ondan sonra hər bir şey ki danışıq ona fayda verməlidir. Onun üçün mənim də bir qədər qanım qaynadı və dostlar ki burada vardılar, bir daha təkrar eləməliyəm mən qabaqçı sözlərimi ki əziz dostlarımız, informasiya verib almaq iki dənə başqa bir ayrı-ayrı hünərdir. Beyin məsələsində düşünməliyik ki beyin bu günlərim eləyə bilməz ki, bir saat otursun və bir söhbətə qulaq asın. Bu radio məsələsinə düşünün, TV məsələsinə düşünün, internet məsələsinə düşünün. Əgər birisi istəyir, məlumat alsın, bunun bir beynin də bir zərfiyyəti vardır. Mən bu dəfələr demişəm ki, uzun müddət danışmaq fayda verməyəcəkdir. Ondan sonra keçən həftə gördüyümüz kimi dostlarımızdan gəlmişdə kateqori ayırmağa başlamışlar. Beyin 4 dənə 3 dənə, 4 dənə kateqoridən artığını ala bilməz. İmkansızdır ki, sən 7-8 dənə kateqori sayasan, o imkansızdır. Üçüncü məsələ bu, hər bir danışıqda, hər bir söhbətdə, hər bir fürsətdə nəhayət 3 dənə taza şeyi sən öyrədə bilərsən. Bundan artığını desən, faydasızdır və boşuna gedir. Bu, həmişə dediyim sözlərdir, amma gəlin mən sualım barəsində. Təşəkkür edirəm ki, Əlizə bəy, bir axşam saat düz akademik formasında da otağımıza girdin, düz saat vəxtində də otağımıza girdin, onun üçün ayrı təşəkkürümü. Sualım belədir ki, əgər fikirsiniz ki, biz terminoloji baxımından sözlərimizi düzgün işləsək, məsələmiz həll olunacaqdır. Yəni, bu qədər ki, mən başa düşdüm, siz deyirsiniz ki, anlamırlar məsələn, bu sözü burada səhv işlədirlər. Əgər biz o sözü düz işlətsək, aya məqsədə onda çatacaq. Vəxtsələn, buyurun. Mən mikrofonu aldım, özür istəyirəm, yəqin mənim növbəm idi. Hər halda mən də 1-2 dəqiqədə sualımı eləyəcəyim. Əslində 1-2 dəqiqədən də az. Bir daha öz adıma, admin kimi, yeni gələn qonaqlara xoş gəldin deyirəm. Başda, əvvəldə, demək, müəllim Dr. Əli Rıza Əskərzadəyə və gözəl çıxışı üçün sağ olun deyirəm. Sual budur. Əslində, bəlkə də mənim sualım deyil, amma gözəl sualdır fikirim. Azərbaycan deyəndə, yəni hər qaf bir təşkilat açırıq və yaxud deyək bir cəmiyyət açırıq, partiya açırıq. Azərbaycan deyəndə bəs İranda yaşayan o biri türk xalqların halı necə olacaq? Onların haqlarını kim müdafiə edəcək? Sual budur. Təşəkkür edirəm. Mikrofonu buraxıram. Sağ olun.
Mən ümid ki, səsim gəlir, hərdən mikrofon bir işgalı olur. Gəlir indi. Mən də çox təşəkkür edirəm hörmətli Döktür Əsgərzadə bəydən və adminlərdən ki, bu otağı açıblar. Bir, iki sualım mənim var idi bu büyünün mübahisəsində, çünki iki yerə də bölünmüşdü. Biri əncüməni qələmlə bağlı və biri də bu qavramlarla mübahisə olundu. Bu əncüməni qələmlə bağlı, əvvələn bir konusu yaxşıdır ki, yəni bütün mübahisə və hətta o məntiqi və müstənəd tənqidlərdə olunmasında xeyri vardır və təbii ki, bundan da qaçmamalıyıq və bu fikir edirəm ki, köməklik eləyəcəkdir ki, yəni gələcəkdə bir cür addımlar da bundan, yəni müfiddə qabağa geçsin. Bəli, mənzur o müsbət tənqidlərinə, o xülasə sənədsiz və qərəzli tənqidlər. Mən çox söyləyirəm ki, Döktür və bir gün buradadırlar və bu mübahisəni qabağa aparırlar və bundan da heç vaxt qaçmamalıyıq. Amma bu əncüməni qələminlə bağlı bir şayət söhbət olar ki, məsələn, şayət bir məhdud bir iddə bunu qurdular və bunu əlbəttə, yəni belə deyək ki, məmulən böyük hizblər deyil əvvəldə məhdud bir iddə ilə ki, bacaracaqlıdır və eləyə bilərlər və bəhslər haşiyə getmədən, çox olmadan bunu bir quruma, qurum formasına gətirirlər. Bu da bir təbii idi və təbii ki, əncüməni qələmliydi. Amma bunun gələcəyi nə cür olacaq? Və bu şəxslərin əlbəttə biz demək olar elə üst-üstə hörmətli insanlarımız fikirləri və çox azadlıq və o prinsipli şəxslərdirlər və inanırıq ki, bu yolu düzgün gəlsinə idamə verəcəklər. Və burada yəni bir o qorxu vardı ki, o kullən təşkilat və qurum yaratmalarda hətta belə görünüb ki, ən o açıq və o insan, deyərlər, milli bir qurumlarımız ki, hətta insanların açıq səs verməsi ilə də seçiliblər və formalaşıb. Hətta görürsünüz, onlar da şəxsiləşir və kapatlanır, yəni bağlı bir formalara və bir şəxsi bir təşkilat formalara təbdil olur. Şayət bir iddədə yenə bu qorxu olar ki, bu əncüməni qələm də olmaya, bu formaya düşə və bunu necə qarant edirsiniz ki, bu əncüməni qələm bir demokratik və o qələm internasional çərçivəsində onun qaydələri ilə və bir şəffaf, açıq və demokratik strukturlu bir qurum olaraq bu idamə tapsın. Yəni buna bir növ bir qarantılar ola bilərmi və bunu necə etmək olar? Xülasə, ikinci sualımda ki, bu qavramlarla bağlı, təriflərlə və müxtəlif baxışlarla bağlı bu olur ki, bəlkə deyim, mənim bir iki sualım vardı, ona görə biraz uzun oldu, bəli, daha sonra çəkiləcəm, az danışam. Bu qavramların, təbii ki, müxtəlif ölkələrdə müxtəlif təriflər və o qavramlar ya baxışlar, açıqcəsinə mətbuatda, mediada və müxtəlif toplumun müxtəlif sahələrində bəhs olunur. Bir akademik o təxəssüsü bəhsləri də var ki, orada olunur. Və bir də bir o deyərlər, qərar vermə bir mərkəz də var ki, sonra məsələn bu mübahisələrdən faydalanaq, sonra qərar verir ki, biz fərzən hansı ad işlədəcəyik və hansı deyərlər, məsələn, tərifi qəbul edirik və o da o həm bəhslərə dayanaraq bunu təşhis verir və həm də o təxəssüsü universitet, məsələn, akademik bəhs, o təxəssüsü bəhslər ki, olunub və araşdırmalıb. Onun üstündə bir də bir qərar vermə, yəni qanunquzar ya o qərar vermə bir orqanı var məmulən toplumlarda, ölkələrdə ki, bunu eləyir. İndi Azərbaycanın şəhət məsələsi budur ki,
Elə o, şayet o axsayan yeri də budur ki, bizim o legitim qərar vermə bir orqanımız yoxdur ki, bu bəhslərin hamısı olandan sonra bir dil ilə eləyə bilə bir yer o düzgün qərarı verə və hamı da o da legitim olduğuna görə onu qəbul edə və bu bəhslər xülasa bir növ xatimə tapa. Təbii ki, bu məsələ olaraq bir ölkədə bir parlament formasında mübahisələr gedər və o parlament o qərarı verər ki, fərz eləyək bu ölkənin adı nə olur. Olmalıdır ya bayrağı nə olmalıdır xülasa. Yəni bu model. Bu bizim hərəkətdə də bu model həll olmalıdır ya başqa modeldə elə o qədər bəhs olunmalıdır ki, o çoxunluq insanlar onu qəbul elədikcə, ona itaat etdikcə o baxışı o da olsun, yəni hərəkətdə öz yerini tapsın. Təbii ki, bu güc çox aparacaqdır və ən düz odur ki, bu bir disiplinli forma ilə qabağa gedə və onu necə görürsünüz ki, bu axir qərarı nə cür biz verməliyik, bu təriflər, qavramlar, qaydələr, istəklər bunlarla bağlı. Çox sağ olasınız, bağışlayın mənim ki, biraz uzun oldu. Ha, təşəkkür edirəm. Bütün sual eləyənlərdən Elyaşa bəy və bütün dostlardan ki, sual elədilər. Dostlardan xahiş edirəm ki, sualları olsa əl qaldırsınlar, suallarını soruşsunlar. Maziyar bəy, bizim vaxtımız olacaqdı. İndi suallar bölümüdür. Ona görə xahiş edirik ki, suallar elə 1-2 dəqiqədə mümkün qədər xülasə olsun. İndi biraz oyan-buyan oldu mühümdür. Ancaq fikirləri dinləmək üçün bizim vaxtımız olacaqdı. 2 dəqiqə yox, bəlkə 7 dəqiqə vaxtımız olacaqdı. Hər kəs öz fikirlərini burada söyləsin və neçə dəfə əl qaldırmaq olar, danışmaq olar. Təşəkkür edirəm, icazənizlə mikrofonu buraxıram doktor Əsxərzadə bəyə, ondan sonra dostlarımızı yenə dinləyəcəyik. Əsxərzadə bəy, mikrofon sizdədir, buyurun lütfən. Çox sağ olun, əziz Həbib bəy və hörmətli dostlar ki, sualları mətrəh elədiniz. Və növbətdə olan dostlar da bağışlasınlar ki, mən əl qaldırdım, çünki suallar çox oldu. Elə yavaş-yavaş suallara cavab versə, çox da yorucu olmaz. Cəmaatdə bir nəfəs çəkərlər. Hər halda öz böyüklüyünüzə bağışlayın. Mən əvvəldə bir sözü deyim ki, mən burada yəni öz tərəfimdən danışıram. Bu danışıqlarla qavramlar haqqında, milli hüviyyət haqqında, elmi hüviyyət haqqında zətdə təbii bunlar elmi bir bəhslərdir. Bunun qələm əncüməni nəzədə rəbdi yoxdur. Mən bir şəxs olaraq öz fikirlərimi bu həqlərdə deyirəm və qələm əncüməninə də oradan ki, məsələn, konkret suallar var, başardığım qədər biləxərə cavab verəcəyəm. Yəni, istəyirəm bunu təkid eləyəm ki, qələm əncüməni bilirsiniz ki, söz azadlığı əsasında qurulmuş. Eləyə bilər ki, məsələn, hər cürə fikir daşıyan adam orada üzv olsun və elə bizim dəyərli üzvlərimiz də o cürdülər. Hərənin fikri, düşüncəsi, endişəsi özünə möhtərəmdir və bu indi Əsgərzadənin baxışıdır. Sabah bir başqa qələm üzvü eləyə bilər, aslan bunun mütəzaddını araya qoysun. Genə öz perspektivlərindən, öz tərəfindən istədim ona biraz şəffaflıq gətirəm və icazəzlə elə suallara, axır sualdan başlayaq sayın hörmətli döhtür bəyimiz Elyaşa bəyin suallarından. Nigaranlıq burada idi ki, bu əncümən qələminin gələcəyini necə qorumaq olar? Çox da təbii nigaranlıqdır, düz də buyururla ilə bütün təşkilatlarda bu müşkül var. Valla mənim nəzərimə birinci addım o olacaq ki, dostlarımız qatılsınlar bu hərəkətə. Baxın, ələn üçün müxalif tərəfdən, yəni bizi istəməyən şəxslər ki, vardır, rasisti düşüncəyə sahib olan ariya pərəslər zatlar, bunların tərəfindən böyük bir təhlükə var idi ki, əslən bu məsələnin dostlar bu cür danışırdılar ki, əslən biz bunu şəffaf halda mətrəh eləyək ki, istirik quraq ya yox, üçün biləxərə bunların bilirsiniz, böyük imkanatları var. Məsələn, o beynəlxalq qələm əncüməlində zatda eləyə bilərdilər, problem zat yaratsınlar və bu iş rəsmiyyət tapmasın. Ona cəhət bir çox dostlar zadıdırlar, həssasıdırlar bu məsələyə. Vəli orada o təşəbbüs heyətinin imumi halda nəzərimin oldu ki, biz gərək şəffaf qabağa gedək və açıq ittilaya verirsin. Bütün azərbaycanlılardan dəvət edilsin ki, gəlsinlə qatılsınlar. Təbii ki, bu bir təxəssüsi bir təşkilatdır. Yəni,
və gərək o qələm öncümənin qayda qanununa deməli vəfadar qala. Başqa deyişlə, bura üzv olanlar gərək yazar olala. İndi o yazarı da kimdir, nə cür tanınır, biləxərə neçə illərdir ki, bu qələm öncüməni dünya səviyyəsində qurulmuş, bunların da bir seri tərifləri var və şərtləri vardır. Bizim öncüməndə səy elədi oracan ki, mümkündür o şərtləri nəzərdə almaqla gedə qabağa, vəli mütəəssifanə bir çox adamlar ki, eləyə bilərdilər, gələlə, qatılala, indi hər nə dəlilə gəlməmişdilər. Və biz eləyə bildik, hərəkətin demokratik karakterini gələcəkdə o cür qoruyaq və saxlayaq ki, hamıdan istəyək, xahiş eləyək ki, o adamlar ki, özlərini bir Azərbaycan yazarı kimi görürlər, gəlsinlər, qatılsınlar, fikirlərini gətirsinlər. Yəni, heç zat əzəli əbədi deyir, heç təsmimi ki, nəhayə təsmim qurultay tərəfindən tutur. Hətta bu ad məsələsi, indi ki, bugün, məsələn, Güney Azərbaycan qələm öncüməni olmuş, gələn qurultayda əgər əksəriyyətin təsmimi mına ola ki, birdən İran türklərinin qələm öncüməni olsun, təbii ki, o da dəyişilər. Yəni, heç zat ki, qəti deyir. Müntəhəs söz buradadır ki, bu iştirak, aktiv və fəal iştirak vasitəsi ilə biz o cür zatların qabağını ala bildik və başqası odur ki, özümüz də hey səy eləyək ki, demokratik prinsipləri məşq eləyək, təmrin eləyək və əməl eləyək ta irticai hərəkətlər, mənəmliklər, quldurluq şivələri zadı bu cür mütərəqqi hərəkətlərə öz kölgələrini salmasınlar və mən ümid edirəm ki, qələm öncümənində biz belə bir davranışları inşallah görməyəcək. Vəli dediyim kimi elə ən qarantı, möhkəm qarantı odur ki, dostlarımız qatılsınlar və dostlar deyən kimi tənqid olunsun. Yəni, bütün işlər gərək zərrəbin altında ola, indi şükürlər olsun, mediamız var, bu cür açıq tribunlarımız var, ruznamələr var, deməli, web səhifələri var. Bu dostlar da ki, tənqid eləyəcəklə əlbəttə, əgər səhv iştibah söz deyilirsə, qədəmzad atılırsa, o özü də elə bir mekanizmidir ki, təşkilatları düz yolda, yəni demokratik yolda saxlamaq üçün. Ona cəhət inşallah o zatları bizlər də rüayət eləyəcək. Qavramlara gəldikcə, çox düz buyurursunuz, xüsusilə, hörmətli Döhtür bəy, bu zatda, məsələn, hüquqi qavramlarda belə bir zat var ki, dəqiq tərif əldə edilir və bir təvafiq əldə edilir ki, məsələn, insanın həqqi filan yerdə, məsələn, fərz eləyin, maliyyat cəmbəsində bu qədərdir. Yə biri, məsələn, filan işi gördü, filan oğurluq elədi, mücazat budur. Və onlara terminzat yaradıbla gəlişmiş dillərdə onun üstündə qabağa gedirlər. Müntəhə bu sosiyolojik terminlərdə o cür bir qayda qanun yoxdur. Bunlar həməşə axımlı və səyyal olurlar. Ona cəhətdə bunların, əgər istəyə təşxis verək, hansısı qət-i ki, 100% cavabı verə bilməz, vəli nisbi halda hansısı objektivdir, bir neçə qədəmlər götürülməlidir. Biri bu ki, dediyim kimi, yəni dünya bu cür baxır, elm ocaqları bu cür baxır. Qabaqcıl akademik jurnallar ki çıxır, fərz eləyin, indi fəlsəfə baxımından, sosiyolojik baxımından filan, onların işləri bu cür zatları tartışmadır. Məsələn, millətin mənisi nədir? Irqın mənisi nədir? Qomiyyətin mənisi nədir? Biri odur ki, gərək adam onlarla ayaq-bayaq ola bilə. Bu da, deməli, istibdadi bir ölkədə olmaz. İranda belə bir şey olmaz. Orada o az çox sınıq-salxaq şəkildənən məqaləzat da ki, yazılır, elmi jurnalzat da çıxır dırnaq arası, o fars nasionalizminin biləxərə ələh qəlbirindən getirdikdən sonra biz sözlər, şeylər yazırlar, ona cəhət onunla bir, şeye, bir yerə yetişmək olmaz. Biz gərək dünya ədəbiyyatını nəzərdə alaq və dünyanın içində də ən qabaqcıl elm ocaqlarını nəzərdə alaq, görək bunlar necə nisbi halda tərif edirlər, məsələn, o tərif daha uyğun olur. Və əgər başqa təriflər var, gətirək onları da tartışaq, tənqid eləyək, elə bu cür bugünkü söhbətlər kimi məsələn. Ola bilər ki, mən ki deyirəm, məsələn, Azərbaycan milləti sözü daha kəsərlidir o kontekstdə,
Əgər bir ayrısı fikir elə ki, məsələn, dünya türkü demək, dünyanın türk milləti demək, ya bütün İranın türk milləti demək daha kəsərlidir. Xub, eləyə bilirik, cəmaatin içində, publikdə tartışaq bu məsələləri. Məsələn, bu cür dəyərli insanlarımız var, elən 50-60 nəfər burada. Xub, bu insanlar yaxşı özləri təşxis verəcəklər ki, hansısı daha məntiqidir bu mövqelərin. Amma ideoloji baxan dostlarımız aparırlar bunları, gizli altın zadın altında, Facebook'da o yanda bir yanda cəmaati qaralamaqla, çomur atmaqla onların üstünə bir cəv yaradırlar ki, bəhs kullən, bəhsin qapısı bağlansın, tabular deyən minsin təxtə. Mütəssifanə odur ki, qorxuludur. Azad bəhsi də eləyə bilirik nisbi halda görək ki, hansısı doğru düzgündür və hansısı bizim millətə mənfəətlidir. Yəni, əslən, əzəli əbədi nə tərif var, nə qəti, deməli, tərif var. Elə elm ocaqlarında da budur. Sosiyolojidə də, deməli, sosiyolojinin binasını qoyanlardan biri ki, Max Weber-di, almanlı böyük danışmən. O, bir elə bir fikri var idi, ideal, tipikal bir məbhəsi var onun. İstirdi, məsələn, tərif əldə edilsin bütün bu qavramlara. Feminizm nədir, feodalizm nədir? Təbəqə nədir, sinf nədir, orta sinfdən mənzur nədir, ideoloji nə cür tərif olunur. Yəni, istirdi bütün bunların hamısı nisbi halda, aləmsəl səviyyədə tərif olunsun və təvafiq olunsun üstündə. Mütəssifanə işlənilmədi. Yəni, bu iş vermədi, çünki bildiyiniz kimi toplum özü səyyal bir şeydir, kültür özü səyyal və axımlıdır və o şəraitlər ki, qabağa gəlir, mütəfavitdirlər və həməşə dəyişilirlər, ona cəhsiz sabit qavramlarla və o qavramların sabit tərifləri ilə heç zaman qabağa gedə bilmirsiniz. Və bizim bu dostların da elə böyük işqallarından məncə biri oradadır. Nəm Burhanı Qatəyin nəm tərifi ilə durub meydana çıxmaq, Məhəmmədi Müyinin tərifi ilə meydana çıxmaq, nəm hətta nəm şovinist sözünü gətirib, indi 30 il bundan qabaq İranda dəyərli varlıq dərgisi çıxırdı. O cür bir zatlarla qabağa getmək, ya hətta varlıq zadının, deməli, komitəsinin insanları, o məktəbin insanları, dəyərli insanlarımız ki, o zaman o işi gördülər və indi də idamə verirlər. Onların baxışları da, məsələn, siyasətə nə cür baxırdılar Azərbaycançılığa, o məqtədə nə cür baxırdılar, nə cür görürdülər, təbii ki, eləyə bilməz ki, bir sabit baxış olsun. Onlardılar ki, birinci dəfə gətdilər bu İran türkünü və o cür zatları çox belə işıq saçdılar üstünə o zaman və mütəssifanə və şəraiti nəzərdə alaraq həqli olaraq, məsələn bu millət məsələsi, Azərbaycan milləti məsələsi və milli şüur məsələsi, o ədəbiyyat yaranmadı bu sahələrdə və biraz deməli, çətinlik ki, indi çəkirik, dəlil elə oradan gəlir bir çoxununda. Təbii ki, biz orada dayanmayacaq. Məsələn, ki, varlıq deyib ki, əsələn, rasizmidən orada danışılmayıbdır və şovinizm sözü orada danışılmış. Da mən indi üçün görürəm, bütün dünya buna rasizm deyir və biz rasizmə məruzuq. Məcbur deyərəm, gələm deyəm, çünki 30 il bundan qabaq varlıq şovinizm deyib, mən də ömrümün axırınacan şovinizm deyəcəyim. Yəni, söhbət buradadır ki, bunların hamısı dəyişilir, mənalar dəyişilir və bizim məsuliyyətimizdir ki, gərək özümüzü deməli, ayaq laşdıra bilək bu dəyişilən dünya ilə və dəyişilən söyləmlərlə. O qədər mən deyə bilirəm. Sayın Urmudan bəy buyurdular ki, Azərbaycan deyəndə bu türk xalqları necə olur? Məsələn, İran içində. Mənim nəzərimə genə burada da, bu elə hamı üçün bir nicarancılıqdır, elə mənim özüm də olaraq. Təbii də bir nicarancılıqdır, çünki türk insanı İranda hər yerə də səpələnmiş və o xüsusən o zamandan, Səfəvi zamanından görürsünüz ki, bir böyük tayfanı köçürdürdü Azərbaycandan, nəm İsfahana. Məsələn, paytaxt İsfahana geçəndə orada nə qədər türk tayfalarını, ellərini bunlar özlərinə çəhətlə apardılar. Xorasan məsələsi o cür, çünki o rəsmi armi, arteşi yoxudur. Məsələn, deyirdi, Şamlı tayfası gəlsin, geçsin Xorasanı, orada mərzilərdən şey eləsin. Bir bütün tayfa torpaqdan qopurdu, dururdu, gedirdi Xorasana. Bu olubdur və bu qaçılmaz bir məsələdir. Genə burada da məncə şeydir, biz müqayisəyi halda, tətbiqi halda yaxşı cavablar əldə edə bilirik.
bu dəfə Kanadadan misal gətirməyək, çünki elə bil dostlar biraz həssasdırlar. Mən bu Kanadadan çox misal gətirirəm. Keçək öz Azərbaycanımıza, Qafqazlara və Rusiya məsələsinə. Əziz dostlar, bilirsiniz ki, Məmməd Əmin Rəsulzadədən qabaq, yəni Azərbaycan Cümhuriyyəti qurulmadan qabaq, 1918-lərdən, 20-lərdən söhbət gedir, orada da ki, Azərbaycan sözü yoxudur ki. Yəni, oranın o